lezzetine, güzel mehriban kanından, halkından, yaxşı kardeşlerden, Rusya'da olan kardeşlerden, Azerbaycan vatandaşlarından, Lənkəran, Masallı, Hacı Hanım, Rəhmətli Rövşən anasından kömək istəyirəm. O çox adama dəstək olur, çox adama kömək olur. Kanalımıza müraciət edən İmişli rayon sakini Hicran Abdullayeva bildirir ki, o 8 ildir qaraciyər serozundan əziyyət çəkir və əməliyyatına 22 min manat pul lazımdır. Lakin ailənin bu əməliyyat üçün heç bir maddi durumu yoxdur. İki az yaşlının anası deyir ki, onun qolunda çürümə gedir və lazımi vəsait tez bir zamanda toplanmazsa, qolu kəsiləcək. Hicran xanım kanalımız vasitəsilə ölkə rəhbərliyinə və Azərbaycan xalqına üzünü tutaraq kömək istəyir. Mən özüm 8 ildir seyroza qaraciyər. Yəni bir yerdə mənim köməyim yoxdur. Anam, atam rəhmətə gedir. Yəni bir imkansız adamım. İki dənə dövlətin uşaq büyüdürəm. Oğlumu biri 8-də oxuyur, biri 4-də oxuyur. Çox acanalı halda yaşayıram. Özüm ağırlardan dura bilmirəm. İki dəyərdə bir skor çağıram. Yəni çox pis halda yaşayıram. Yəni çörək tapmıram yeməyə. Xahiş edirəm canım prezidentinə, gözəl mehriban xanımdan, xalqımdan, yaxşı qardaşlardan, Rusiyada olan qardaşlardan, Azərbaycan vətəndaşlarından. Lənkəran, Masallı, Hacı Hanım, Rəhmətli Rövşən anasından kömək istəyirəm. O çox adama dəstək olur, çox adama kömək olur. Xahiş edirəm, mənə kömək edir. Özümün də bir yer qaraciyarım. Barmaqlarım baba halda çürüyür. Xahiş edirəm, mənə kömək edir. Sizdən artıq dərəcədə olan gözəl xalqım, gözəl qardaşlarım, gözəl bacılarım. Barmaqlarım yara yaradı. Özüm də üzümə baxırsın, özümün vəziyyətim çox halda, pis haldadır. İmkanım yoxdur, məndən 2000 manat. 22 min manat mənə əməliyyatına polisiyyələr hal-hazırda əllərim babba halda da quruyur. Onlarım yara yaradı, xaric edirəm, mənə kömək edirəsinlər. Nə olar? Bir ana kimi yaylığımı qarşınıza baş atıram, əyğuzdan öpürəm. Sizə qurbanım, gözəl qardaşlar, gözəl imkanı, imişli cəmatından. Mənə dəstək olun, siz mənə dəstək olsun, mən ölməyəcəm. Sizə qurban olun, Lənkəran, Masallar, Aslara. Rəhmətli Rövşən anasına, Hacı xanım, mənə köməkləyirlər, nə olar, gözəl insanlardan.